Qubada isə məktəb idarə etməsi mövzusunda 10 günlük təlim kurslarına start verilib. İkinci Nüqədə kəndində təşkil olunan təlim kurslarına 40 nəfər məktəb direktoru qatılıb. Bugün Fransanın Azərbaycandakı səfiri Pascal Möniye və təhsil nazirinin müavini Ceyhun Bayramov təlim kurslarının iştirakçıları ilə görüşüblər. İntensiv təlim proqramının əsas məqsədi məktəb rəhbərlərinin liderlik potensialını inkişaf etdirməkdir. Azərbaycan sürətlə inkişaf edən bir ölkədir. Fransa isə təhsil sahəsində informasiya texnologiyalarını geniş tətbiq edir. Biz istəyirik ki, əməkdaşlığımızı daha da möhkəmləndirək.